ən yüksək maaş fəhlələr. Nəyə görə fəhlələr? Ona görə ki, zəhmət çəkir, tikir, yaradır, qurur ona görə. Prezidentin olmalıdır, akademiklərin olmalıdır. Ən yüksək maaş müəllimlə həkimə çıxır ona görə ki, elmisi, sağlamlığı olmayan xalq cəmiyyəti heç nədir. Müftəxorlar, parazitlər. Məncə Azərbaycanda ən yüksək maaş müəllimlərin, tərbiyyəçilərin, bir də yəqin ki, hərbçilərimizin olmalıdır. Nə bilim, kimi məsləhət görürlər, onlar almalıdır da. Məncə hərbçilərdə var, bu müəllimlərdə olmalıdır, həkimlərdə olmalıdır. Yəni, onlar daha çox layiqdirlər. Hər təhsil olan adamların peşəsi uyğun, vəzifəsinə uyğun maaşı da olmalıdır. Amma elə deyil də bizə. Yol süpürənlərin, başqa, vəzifədə oturanların yox, əməyi çox olanların, əl əməyi çox olanların. Elə bizim. Siz peşəniz hansı peşədir? Sadə adam. Məncə müəllimlər. Çünki onlar daha çox əziyyət çəkirlər. Ən yüksək maaşı məncə elm adamları. Nəyə görə? Çünki elm olmadan, elmi inkişaf elətdirmədən cəmiyyəti inkişaf elətdirmək mümkün deyil. Amma hal-hazırki vəziyyətdə də ən aşağı maaş alan elm adamlardır.